Qazadənin bildiyimiz kimi keçən dəfə məhkəmə istintaqı yekunlaşmışdı və çıxışlara başlamışdı. Keçən dəfə mənim çıxışım yarımçıq qalmışdı iş vaxtı bitdiyinə görə. Bu dəfə bütün müdafiəçilər çıxışlarımızı elədi. Keçən dəfə ittiham tərəfi çıxış eləmişdi. Son söz üçün Əsgər Ağazadə yazı təqdim eləyəcəyinə görə son söz üçün vaxt istədi. Ayın 7-si məhkəmə iclası, sonuncu məhkəmə iclasının 7 iyunda olması gözlənir. Prosesdə nələr oldu son söz çıxışlarında? Məhkəmə çıxışlarımız qutardı, yəni bütün artıq sübutlarımız... Kimlər çıxış elədi bugün? Müdafiəçilər, 3 müdafiəçin 3-ü də mən, Vüqar Xasayev və Muxtar Musafayev 3 müdafiəçilər çıxış elədi. Replika olmadı və son söz üçün vaxt edildi. Qarşı tərəf iştirak edirdi? Bəli, hər tərəf iştirak edirdi. Onların son sözlərini bildirmişdir, yoxsa dedilər? Onlar çıxışlarını keçən məhkəmə iclasında bildirmişdilər. Bu dəfə müdafiəçi çıxış edir, müdafiəçidən sonra əgər istəsələr replika söyləyirlər. Yəni, əlavə sözlər varsa deyirlər, replika olmadı. Onların son sözlərində nəyi tələb edirdilər? Onlar, deməli, keçən dəfə zərər çəkən tərəf cəzanın 9 ilə artırılmasını məhkəmədən xahiş edirdi. İttiham tərəfi isə bizim şikayətimizin təmin olunmamasını, yəni dövlət ittihamçısı bizim şikayətimizin təmin olunmamasını, zərər çəkənin şikayətinin isə təmin olunmasını məhkəmə müvasitəsinə buraxdı, yəni bu mövqə bildirmədi. Hələ məhkəmədə öz mövqeyini bildirməyib? Yəni mövqeyi budur ki, məhkəmə müvasitəsinə buraxdı. Mən məhkəmədən danışıram. Məhkəmə öz mülahizəsini bildirməyib. Məhkəmə təqdirləndirilən şəxs son sözünü deməlidir. Ondan sonra müşavirə xanımda qiymət verir, gəlir elan edir. Gedişatdan nə gözləyirsiniz? Bugün 3 vəkil, 3 müdafiəçi, əsgərin 3 müdafiəçisi son söz dedi. Bax, bu son sözlərdə nələri ifadə elədilər? Bunu yəni burada bildirmək mümkün deyil. Çünki o qədər genişdir ki. Və iş materialları tamamilə Əsgər Ağazadənin təsirsizliyini təsdiq edir. Yəni, burada mən müdafiəçi olaraq nə gözləyə bilərəm? Cavabım ancaq bəraətdir. Yəni, mən ancaq bəraət gözləyirəm. İnşallah. Bir sual verim. Nizam məhkəməsi bugün təxirə salındı, səhvləmsə? Bugün deyildi, keçən dəfə idi. Keçən dəfə. Niyə təxirə salındı? Keçən dəfə... O proses haqqında biraz axır konuşuyordu. Deməli, Ağayev Süreyya ilə Ağayev Yusif 2020-ci ildə o vaxtı müsahibə vermişdir. Müsahibəni üstü ixtam haqqında başdan ayağa müsahibə köçürülür. Yəni, burada adi məişət söhbətləri də şikayət də var. Yəni, bu biraz xüsusi ittihamcın qəbul olunmaz bir şeydir. Çünki adiyyət olmayan çox şeylər var və heç birində də burada ittiham heç nə olunmur. Hamısının sübutları nə ki olub, nə ki baş verir. Tələb deyəndə ki, yəni orada güya ki, Süreyya xanım onları cinayətdə ittiham edib, dövlətə çevirilmiş, dövlət hakimiyyəti zorla ələ keçirmə. Yəni, güya ki, Zümrüt Abiyeva ilə Fuad Qəhrəmanlını dövlət hakimiyyəti zorla devirməyə cəhd etməkdə ittiham edib. Yəni, absurd bir şeydir. O, Zümrüt xanım... Süreyya xanım elə bir ifadə verir. Süreyya xanım, xeyr, əlbəttə ki, nə dövlət çevirilmiş? Özlərinin sesiyası olub. Mən o sesiyasın həmin verilişdə səsləndirmişəm. Başqa bir heç bir şey, yəni özlərinin səsi yazısı olub. Yəni, bizim bütün sübutlarımız hamısı var. Bəli. Məhkəməyə təqdim edəcək. Sadəcə, Ağayev Yusifin səhəti pis olduğuna görə keçən dəfə məhkəmə iclasında iştirak edə bilmədi. Bəli. Ona görə də məhkəmə iclasında... Mən də rayon məktəbində məlimə işlədiyimə görə hər dəfə çıxa bilmirəm. Bəli, bir yerdə gedib gəlirik. Ona görə, siz bilirsiniz ki, mənim yoldaşım ağır əməliyyat keçirdi. Xəstədir, həm o örtəmdədir, həm özüm dərs deyirəm hər gün məktəbdə. Mən iş yerimdən arayış gətirdim, verdim və yoldaşım da biraz xəstə olduğuna görə, ona görə mən məhkəmənin xahiş elədim ki, Ayşan xanımla keçən dəfə təxirə düşdüm, çünki tez-tez gedib gələ bilmirik. Sonra orada, güya ki, məni dövlət ittihamını hakimiyyəti bölüşdürməkdir. Güya mən deyirəm ki, bunlar hakimiyyət bölüşdürürlər. Onu mən demirəm. Onu hətta dövlət televiziyalarında belə göstərdilər. Dövlət televiziyalarında həmin o... Deyəsən, Zümrüt xanım həyat yoldaşının səsini yazmışdı. Bəli, həyat yoldaşının bir evdə yaşadığı müddətlə həyat yoldaşının səsini yazmışdı. O da bizim kompüterdə çox təsadüfən. Yəni ki, bilirsiniz, nətər olmuşdu. Qoy, mən sizə deyim. Mənə əsgərlə atasının əməliyyatından sonra şəxsiyyət vəsiqəm lazım idi. Çünki mən onlayn olaraq Təhsil Nazirliyinin təlimlərində iştirak edirdim. Şəxsiyyət vəsiqəmi o vaxtı məsul şəxs mən olduğundan hər yerə qol çəkirdim əməliyyat zamanı.
mən o şəxsiyyət vəsiqəmi tapa bilmədim. Getdim, əskərdən xahiş elədim ki, sən kompüterlərə bax, gör mənim orada şəxsiyyət vəsiqəm var. Çünki telefonum ona köçürdürdü. Və ya da bir dənə hard diskimiz var. Ora dediyi bəlkə düşüb. Əskər bir də gördüm mənə atıb ki, ana, burada bunların ses yazıları var. Həmin ses yazısı çox təsadüfə gəldi. O belə əlimizə keçib. Mən həmin ses yazısın orada səsləndirmişəm. Yəni, onlar özləri dövlət çevrilişini hazır, dövlət bölüşdürürlər. Mən oluram prezident, sən olursan... Hakimiyyəti bölüşdürür. Bəli, hakimiyyəti bölüşdürür. Mən oluram prezident, sən olursan vice prezident. Yəni, o başqa şeydir. Səssiz ses yazısında olan məlumatları olduğu kimi orada elan eləmişsiniz. Yəni, orada səsləndirmişsiniz. İttiham edilən maddə isə hakimiyyəti zorla devirməyə cəhd və hakimiyyət əleyhinə açıq çağırışlar bu formadadır. Yəni bu cinayətin bu cinayəti törətmək tamamilə başqa hərəkətlərdə ifadə olunur. Hakimiyyəti zorla devirmək başqa bir anlayışdır. Yəni arasında olan söhbət elan eləmək başqa bir anlayışdır. Hər bir halda buna Nizami rayon məhkəməsi qiymət verəcək. Yəni sadəcə soruşduğunuz üçün dedik ki, yəni əslində bir ailənin içində, bu cür halın baş verməsi o ailənin nə bilim bilmirəm təməlinin olmaması dəlalət edir ki, həyat yoldaşı həyat yoldaşının səsini yazır. İndi hansı yazıb bilmirəm. Amma həyat yoldaşının səsini yazmaqda məqsədi nə idi? Torba tikirdə həyat yoldaşına. Əsrar xanım da bunu deməyə çalışır. Orada mənim məqsədim o. Cinayətdə ittiham edən biri orada konkret nə olubsa onu elan edir. Ənənəvi sualı qədər, yenə hərəkət sualı verirəm. Əsgər döyülməsi məsələsində yəni. Hərəkətsiz vəziyyətdə qalır. Hələ də yenilik yoxdur hərəkət. Xeyr, hələ də heç bir. Niyə yenilik yoxdur? Ona istintaq qurbanı cavab verə bilərdi. Onu siz tələb eləmirsiniz bundan bağlı. Tələb eləyək, dediyim kimi, Muxtar Mustafa Erdi vəkili, hələ ki, heç bir yenilik yoxdur. Əvvəlki məhkəmələrdə deyirsiniz ki, məhkəmə tələb edir, şinayın məhkəmədə iştirakı. Bu, gəlmədi məhkəməyə. Xeyr, gəlmədi. Barada... Onun gəlməməsi ilə də istintaq yekunlaşdı. Yekunlaşdı. Sürət Hanım, bir sualım var. Buyurun. Sürət Hanım, bildiyim qədərilə günlüdür, yağmur, hər hansı bir özünün də kim olduğunu və sizin də kim olduğunu bilmədiyiniz bir fake profilə görə sizi günahlandı, məhz məhkəməyə verir. Bəli, orada mən o Nizami rayon məhkəməsinə verdiyim... Profilin kim aid olduğunu heç kim bilmir. Bəli, xüsusi ittiham aktı ki yazılıb, orada bir şey var ki, bilmirəm, iki dənə qadın nəsə yazıblar, bizim səhifədə çox şey yazılıblar, orada bunların haqqında nəsə yazılıb, yoldaşımın onları mən oldum. Ümumiyyətlə, mən sizə bir şey deyim, bizim xeyrimizə kim yazırsa, Zümrüt oradan yazır ki, güya hamısı Sürəyə yazır. Hamısı, elə yazır. Və sizin məhkəmə vermək üçün o profil atılmış olma ehtimalı nə qədərdir? Yox, o ittihamda elə bir şey yoxdur. İttiham ancaq müsahibə televiziyasında verilən müsahibə ilə bağlıdır. Hə, orada da yoldaşımın da günahı bugünkü prosesdə iştirak eləyirdilər? Ancaq nümayəndəsi. Özləri yox idi. Təşəkkür edirəm. Bir başqa sözünüz var mı proseslə bağlı, ümumiyyətlə prosesin gedişi ilə bağlı? Nə gözləyirsiniz bax ayın 7-sindəki olacaq? Mən həmişə olacaq. Sizə çıxıb demişəm ki, mən Allahın ədalətinə inanıram. Mən həmişə onu sizə demişəm. Mən Allahın o qüdrətlərinə inanıram ki, mən başqa bir şey demirəm. Allah mənim oğlumun haqqındakı ən xeyirli qərarı versin. Bax, bir ana kimi bunu istəyir. Amin. Hörmətli izləyicilər, nəzərinizə çatdırım ki, bugün sənay işi deyilən məhkəmə prosesində Əsgər Ağazadənin apellyasiya şikayətinə baxılırdı. Apellyasiya şikayətində müdafiə tərəfinin vəkilləri, hər üç vəkil son söz olaraq çıxış ediblər.